Amerika Birleşmiş Ştatlarının Azərbaycandakı səfirliyi 18 oktyabr müstəqilliyin bərpası günü münasibətilə Azərbaycan dövlətini və xalqını təbrik edib. Təbrik mesajında bildirilib ki, Amerika Birleşmiş Ştatları Azərbaycanda və ümumilikdə Cənubi Qafqazda dinç və firavan gələcəyin təmin olunmasına sadiqdir. Bu il biz Birleşmiş Ştatlar və Azərbaycan arasında diplomatik münasibətlərin qurulmasının 30-cu il dönümünü qeyd edirik. Azərbaycan müstəqilliyini əldə etdikdən sonra keçən 31 il ərzində biz enerji təhlükəsizliyinin gücləndirilməsi, transmilli təhlükələrlə mübarizə, iki tərəfli ticarət və sərmayələrin inkişafı, habelə fundamental azadlıqların dəstəklənməsi kimi sahələrdə birgə çalışmağa davam edirik deyə təbrikdə qeyd olunub.